Nəğmi olmaq istəyirəm, ay ana. Çox uzun illər bundan əvvəl, onda mən uşaq idim, haradasa 9 yaşım vardı. Mən anamı 9 yaşımda itirmişəm. Ondan sonra düzünü deyim ki, ana məhəbbəti, ana sevgisi görməmişəm. Və bu mahnı deşidəndə düzü həmişə onun fikrində olmuşam ki, görəsən, ana üçün necə nəğmə olmaq olar? Ana da qorxusundan deyir ki, yox ay bala, anan qurban boyuna, nəğmə olsan necə səni qucaram? Düzünü deyim ki, mən Flora Kərimovanın bu mahnısı ilə böyüdüm. İndi Flora xanımın 82 yaşı var. Həmişə də mövqeyi ortada olub. Flora xanım Allahsızlığa, qanunsuzluğa həmişə qarşı olub. Həmişə haqqın yanında olub. Və buna görə də biz həmişə onu təqdir eləmişik. İndi illər keçib, artıq bu hakimiyyət də bir yerdə qalmışdı kimi iyi verir. Ona görə də kimsə bundan soruşur ki, bəs necədir vəziyyət, indiki müxalifət filan, deyir ki, indi müxalifətin olmaması da olar. Ona görə ki, hər şey qaydasındadır, mənim evdə yeməyə çürəyim yoxdur. Yəni bunu mən bilirsiniz nəyə görə deyirəm. Əslində Flora xanıma bu nöqtəyi nəzərdən Flora xanımı qınamaq məncə düz deyil. Ona görə ki, bu sözü ona deməyə məcbur eləyənlərdədir günah. Görünür kimsə ona deyib ki, bir dənə bu münasibətini bildir, hakimiyyət sənə hər şeyi verəcək. Onun da görünür bugün köhnə qutarıb, təzə də yoxdur. Yəni, indiyənə kimi heç kim də ona heç nə təklif eləmir. Ona görə də görünür Flora xanımın adicə prezident təqayütünə və yaxud da bir şöhrət ordeninə ehtiyac var. Yəni, 82 yaşında Floranın sözü deməsi mənə elə gəlir ki, utanç verici deyil. Utanç verici bu sözləri Flora xanıma dedirtməyə, deməyə məcbur eləyənlərdədir. Onlar utanmalıdırlar ki, 82 yaşında bir xanıma bu sözləri dedirdirlər. Amma mənə elə gəlir ki, dostlar, biz həssas olmalıyıq. Biz belə şeylərdə hakimiyyətin dəyirmanına su tökməməliyik. Bir də Flora xanımın Azərbaycan mədəniyyətinə, Azərbaycan irsinə incilər bəxş edib. Yəni, biz hər halda mənə elə gəlir ki, Flora xanıma bir müğənni kimi yanaşmalıyıq, bir insan kimi olmaqdan öncə. Hörmətli aktyorumuz Rasim Balayev necə demişdi? Mən Babək deyiləm, mən Babəki oynayan aktyoram. Yəni, məndən o qəhrəmanlığı gözləməyim. Nə isə, bax, düşündüklərimi demək istədim. Sağ olun.